Qürurlu, əzəmətli Şuşa. Bəli, buna səbəb də var. Doğma nəfəsin, doğma ayaq izlərinin qayıtması. Bugünə çoxlarına qucaq açmalı olub Şuşamız. Dağıdıcı xisləti olan ermənilərdən sonra isə artıq kimə qucaq açdığını da yaxşı bilir. Bu dəfə mədəniyyət paytaxtının qonağı diaspor nümayəndələridir. Şuşa ilə ilk tanışlıq isə Cıdır düzündən başlayır. Buranın əsrarəngiz gözəlliyi onları valeh edir. Dağlar qoynunda yerləşən bu ərazidə hamı anı ölümsüzləşdirməyə çalışır. Həm heyrətamiz mənzərədən Şuşa gəlməklə, həm də yaşadıqları ölkələrdə Şuşamızın gözəlliyini göstərmək üçün. Bəziləri isə bu torpaqda uşaqlıqlarını xatırlayır, kövrəlir. Şuşanın Kosalar kəndindən anadan olmuşam. O zamanlar 19 yaşım vardı. Bizim məcburiyyən vətənimizi tərk elədik. Bugün 30 ildən sonra bu torpağa ayaq basmağıma çox xoşbəxtəm. Çox sağ olun. Buradan torpaq götürdüm, daşlardan götürdüm. İstanbul'a götürəcəm özümlə bir xatirə olaraq. İnşallah gələn zamanda Azərbaycana torpağımıza gələrik, qayıdarıq. Sözsüz ki, qanı, canı bahasına bu torpağın azadlığının səbəbkarları olan şəhidləri, qazilərimizi xatırlamamaq olmur. Buranın hər qarışında erməni vəhşiliyi də yada düşür. Elə Şuşada bir araya gələnlərin amalı da bu vəhşiliyi bütün dünyaya göstərməkdir. Yollarda gələndə çox ürəyə ağrıcı mənzərə idi. Necə, mənfur erməni qoşunlarının, deməli, bizim əyalətləri, bizim kəndləri, bizim şəhərləri necə dağıdılmasının açıqca şahidi olduq və mütləq biz bu həqiqətləri bir daha öz gözlərimizlə gördüyü həqiqətləri Amerika icmasına mütləq mən çatdıracağam. 12 ölkədən gələn 27 diaspor nümayəndəsi Cıdır düzündə uyuyan böyük şair Vagifin xatirəsini də anır. İşğal müddətində erməni vəhşiliyinə məruz qalmış Vagifin muzey məqbərə kompleksinin restorasiyadan sonraki vəziyyəti ilə tanış olurlar. Şuşanı gəzərkən əzəmətli Şuşa qalasından yan keçmək olmazdı. Bu tarixi məkan xarici diaspor nümayəndələrinin də marağına səbəb olub. 30 il xəyallarda yaşatdıqları Şuşaya ilk dəfə ayaq basan qonaqlar səhirətlərini gizlədə bilmir. Az qala buranın hər qarışında şəkil çəkdirərək. Niskil, tərəddüd, ümid, bunlar hamısı qarışıq hisslər idi. Amma indi buradayıq. Buradayıq və bu artıq hekayə deyil, ümid deyil və ehtimal deyil. Buranın havasının almadan bu təsiratlara keçmək olmaz. Həqiqətən bir təbii gözəllikdən başqa havanın gözəlliyi də var. Şuşa şəhərinin baş meydanı bazarbaşı, güllələnmiş heykəllərin olduğu meydan Xan Qızı bulağına baş çəkirik. Diaspor nümayəndələri yuxarı Gövhər Ağa məscidini ziyarət edib, burada 30 ildən sonra namaz qılırlar. Bəli, Şuşanın havası da gözəldir, özü də. Elə dillərə dastan olacaq qədər. Bu havadan doyunca ciyərlərimizə çəkib Qarabağın ürəyini tərk edirik. Yenidən bu əzəmətli məkana dönmək ümidi ilə. Elmira Seyfəddin qızı Səfər Nəzirov, İTV Xəbər.